Moskvada Rusiyanın Mədəniyyət Nazirliyi tərəfindən təşkil olunan Beynəlxalq Teatr Festivalında Azərbaycan da iştirak etdi. Ölkəmizin festivalda Azərbaycanın xalq artisti Alim Qasımovun rəhbərlik etdiyi musiqi kollektivi təmsil etdi. Biz 2 il öncə, il yarım öncə biz Peterburqda olduq konsertdə. Mən yenə də həmin hisslərimlə razılaşıram ki, bütün insanlar dilindən, dinindən, irqindən asılı olmayaraq bu musiqini eyni qəbul edir. Əlbəttə ki, bu hamı üçün keçərli deyil. Elə insanlar var ki, bu musiqini anlamır. Onlara da zaman vermək lazımdır bu musiqini anlamaq üçün. Bəziləri heç tanış olmur bu musiqi ilə, heç vaxt eşitmir. Bəzən olur ki, elə bizim konsertimizin özündə eşitirlər və bunu özləri üçün qeyri-adi bir hiss olaraq bildirirlər. Bəziləri bizə yaxınlaşır göz yaşları ilə, bəziləri deyir ki, mən belə musiqi heç vaxt eşitməmişdim. Bu hissləri mən özümdə heç bir zaman aşılamamışdım. Azərbaycan xalq musiqilərini, klassiklərimizin şeirlərini muğamla Rusiyalı tamaşaçıya çatdıran Alim Qasımov, pandemiyadan sonra Moskvada baş tutan bu ilk konsertdən, eləcə də Şuşada iştirak etdiyi Xarı Bülbül festivalından olan təəssüratlarını bizimlə bölüşdü. Orada səhnəyə çıxanda valla bir anlığa mən əvvəl elə bir unutmuşdum, sonra öz-özümə birdən sual gəldi ki, əbara sən çıxışmaya səhnədəsən, belə bir, orada bir əhval ruhə gəlmişdi mənə. Yəni, oranın neçə il işğal altında olub, sonra da o böyük bir musiqi ilə orada iştirak eləmək, yəni mənə gəlir o düşmənlərin bağrı çatladı və dostlar sevindi, düşmənlər xar oldu, inşallah ki, belə də davam olar, inşallah. Qeyd edək ki, iyulun 3-də və 4-də keçirilən Beynəlxalq Teatr Festivalında Dünya Sevgi üzərində qurulub, adı ilə çıxış edən musiqçilərimizin ifası böyük coşku ilə qarşılandı. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.